Salam, çərçivədəyik. Mən Vidadi Həsanov və həm söhbətim Cəlil Cavanşir. Cəlil, düzünü deyim ki, oxumağı çox xoş deyirəm. Xüsusilə də poeziyadan daha çox xoşum gəlir. Son illər ən çox oxuduğum, üzünə demək olmasın, ən çox oxuduğum gənc, artıq biraz ahıl yaşında olan yazarlardan, şairlərdən biri sənsən. Bilmirəm indi, hamı məni kimi düşünür, düşünmür. Hər kəsin öz nöqteyi nəzəri var. Amma mənim doğrudan sənin yaradıcılığından çox xoşum gəlir. Yaradıcılıq demişkən, yaradıcılıq hər hansısa bir çərçivədir, yoxsa ümumiyyətlə çərçivəsizlikdir. Çox təşəkkür edirəm, Dədim əllim. Mənə görə zaten ədəbiyyat, sənət çoxların yox, azların və sənətdən anlayan adamların verdiği değerlerden ibaret olurmuş. Çünkü herkes sənəti anlasa, herkes sənətə qiymət versə biraz xaos yaradır. Mənə görə sənət, ədəbiyyat, xüsusən şeir çərçivəsizliyi. Ümumiyyətlə, həyatı çərçivəsiz yaşamağı sevmişəm həmişə. Yaradıcılığa da çərçivəsiz yanaşmışam. Bəlkə də hansısa nəzəriyyələr üzərindən, hansısa ekollar üzərindən, məktəblər üzərindən sənəti bir çərçivəyə salmaq olar. Yəni, o cür düşünənlər ola bilər, amma mən qətiyyən belə düşünmürəm. Sənət mütləq şəkildə çərçivəsiz olmalıdır. Yəni, bu çərçivəsizlik o demək deyil ki, babam mənə kör deyib, gəlib gedənə? Təbii ki. O çərçivəsizlik dediyimiz o intihasızlığın içində də bir çərçivə var. Yəni, bu çərçivələr necə cızılır əslində, onun konturları necədir, dörd bucaqdır o çərçivə, üç bucaqdır. Bilmirəm, amma müəyyən bir o çərçivəsizliyin özünün bir çərçivəsi var. Bu, bilirsən nə yoxşuyur? Deyirlər ki, heca vəzni var, mütləq hecada yazmaq lazımdır. Bir də vəzinsiz, sərbəst şiir var. Amma bu sərbəst şiir hələ o demək deyil ki, bu sərbəstdir. Bunun da bir həddi, hüdudu, çərçivəsi filanı var da. Siz də bir şeiri sevən və şeir yazan bir adam kimi bilirsiniz ki, sərbəst şiiri belə o ritimsiz, o musiqisiz, o çərçivəsiz yazmaq mümkün deyil. Təbii ki, sərbəst şiirin də özünün ritmi, musiqisi var. Amma təbii ki, bizim alışdığımız o ənənəvi, o heca vəzində və yaxud ərəz vəzindəki qaydalar, mütləq nəzəriyyə, uyğunluqlar olmaya bilər. Amma onu da bir hər sözləri alt-alta yazıb və yaxud da ki, cümlələri alt-alta yazıb şeirə çevirmək mümkün deyil. Şeir də bir musiqi ilə, bir ritimlə doğulur və mütləq şəkildə beyində onun bir nizamı var. Mənə çoxdan tanışdı bu sərsəri duyğular. Ruhun cəzası sevgi, ötəsi dəlilikdir. Bir gecədə doğulub, sonra ölən arzular. Bu da ki, talə yolu, cırılmış gündəlikdir. Bir avarsız qayıqam sevdalar dənizində. Yenə məni soğurur çılğın dəli küləklər. Özünlə aparırsan xoşbəxt gülüşlərimi, getdi sənli günlərim, geri gəlməyəcəklər. Bir yandan da havalar, üşüyürəm, donuram. Heç olmasa sən getmə, nə olur hələ. Mənə əlvida demə, vidalardan qorxuram. Məni belə unutma, məni tərk etmə belə. Bu şəhərin ən qərib adamıyam bəlkə də. Gəl məni köksünə sıx, məni bərk-bərk qucaqla. Hamıdan getmək olar, hamı ilə yola çıxma. Məni ən son tərk elə, məni axıra saxla. Cəlil, səncə yaradıcılıqla məşğul olmaq, xüsusilə də yaradıcılığın çox, belə deyək də, mürəkkəb, çətin, heç də asan başa gəlməyən poeziya növü ilə məşğul olmaq. Bu bir Allah lütfüdür, yoxsa bir Allah cəzasıdır? Hansı tərəfdən baxmağımızdan asılı, daxili dünyamızın? Gəl əvvəlcə bu tərəfdən baxaq. Maddi dünyadan baxanda əlbəttə ki, ən böyük cəzadır. Amma mən birinci bu tərəfi göstərəndə mənəvi dünyanı nəzərdə tuturdum. Mənəvi dünyadan baxanda çox böyük xoşbəxtlikdir. Yəni, şeirlə yaşamaq, poeziya ilə yaşamaq, o dünyanın içində olmaq siz məndən daha əvvəl və daha yaxşı bilirsiniz nə deməkdir. Şair kimi real həyatda ayağımız torpağa toxunanda artıq başqa şərtlərlə qarşılaşırıq. Real dünya, şeir dünyası deyil. 20-ci əsr ümumiyyətlə şeirin
tam anlaşılmadığı, insanların tamamıyla başka yere kaçtığı bir dünyadır. Burada hele de sənəti, şiiri var eləmək üçün çalışan adamlar biraz təvazükarlığınız olsun. Mənim və mənim kimi insanların söhbət sənətlə məşğul olan və bunun fərqində olan insanlardan gelir. Elə kör-körənə bu işlə məşğul olan adamlar da var. Mən bu insanları qəhrəman hesab edirəm ki, 21-ci əsrdə 2024 astarasında bunu düşünmək dəhşətlidir ki, insan şeir yazır, şeir oxuyur. Bu mənəvi tərəfi. Gəl indi onun maddi tərəfinə gələk, acəli. Bu da heç ağrı, az ağrılı məsələ deyil. Hə? Şeirlə dolanmaq olur mu? Şeirlə dolanmaq qeyri mümkün məsələdir. Yaxşı, bəs. Deyək ki, bax bir pinəçi gedir dinin başında bir ayaqqabı dükkanı açır, butkası qoyur. Ayaqqabı tikir, ailəsini dolandırmaq üçün. Bu pinəçi görəndə ki, bununla ailəsini dolandıra bilmir, o dükkanı bağlayır, o dükkana lənət oxuyur və gedir pul qazanmağa da. Görəsən, bu şairlərə nə qədər zülm eləmək lazımdır ki, bu daşı ətəklərindən töküb geçsinlər, pul qazansınlar biraz. Açıqı, mən hər səhər yuxudan duranda o dükkanı bağlayıb, o dükkanı da, o dükkanı yaratmaq ideyasını mənə verənə də lənət oxuyuram və sonra başlayıram güləzlər başqa işlərlə məşğul olmağa. Amma yenə də özümdən tək qalanda bilirəm ki, mən o dükkana qayıtmalıyam. Gəlin gəlib onun qapısını açırsan. Bəyənməsələ də o ayaqqabıya mən o yamağı vurmalıyam. Müştərisi olmasa öz ayaqqabımı yamayacağam. Yəni başqa cür mümkün deyil. Çünki mən onu sevirəm. Orada özümü tapıram. Bu biraz yenə reallıqlarımızla tərs mütənasib ola bilər. Amma bilmirəm, qopmaq olmur. Bu səhrada gedən adamın gözünə hərdən bir ilğım görünür də. Görünür ki, orada su var, imarət var. Yaxşı bir şey var da, o ilğama doğru gedir insan, amma məlum olur ki, o yoxdur. Əslində bu görüntüdür. İndi bu ilğımla gənc yaşlarında məşğul olmaq olur da biraz. Axı, axıl yaşında da adam bu ilğımın dalınca gedərmi? Və yaxud haracan gedəcəksiniz? Həyat ümumiyyətlə ilğamdır. Biz onsuz da bir səhrada bir görünməyən bir şeyin arxasınıza gedir. Nəyin sonu var? Biznesində sonu yoxdur, nə bilim. Böyük pullar qazanmağın da sonu yoxdur. Hamı daha yaxşısını istəyir. Mən olduğum yerdə məmnun olmağımın yeganə səbəbi ondan ibarətdir ki, mən burada özümü xoşbəxt hiss edirəm. Mənim məsəl üçün peşəm var da, peşəmlə də məşğul oluram, tərcüməçiyəm, o peşə ilə məşğul oluram, redaktor peşəsi ilə məşğul oluram. Senarilər yazırsan. Senarilər yazıram. Bunlar peşədir, amma bunların hamısını mənə verən, məni o sahəyə dartan aparan şeir olur. Axı, sən bundan özün ləzzət alırsan, keyfini tutursan. Yazırsan da, bu ilğımın da dalınca gedirsən, sənə xoşdur. Və sənin ətrafındakı adamlar əziyyət çəkir. Və sən öz yaxınlarına biraz o mərhumiyyətlər zad gətirirsən. Onunla necə barışırsın? Çox sərt suallar vermirəm ki. Belə olması, belə bu şəkildə yaşamağım və bu şəkildə qopa bilməməyim narahat edir məni. Təbii ki, düşünürəm ki, mən də tamam fərqli ortaq statistik Azərbaycanın standartları və daha üst vəziyyətdə yaşaya bilərdim, daha real şeylərlə təsəlli tapa bilərdim, daha real şeylərlə həyatımı davam etdirə bilərdim. Amma fikirləşirəm ki, 40 yaşda, əgər bu 40 yaşa qədər belə yaşamışamsa, demək ki, düz yaşamışam, bura qədər gəlib çıxa bilmişəmsə, qoruyub, saxlayıb, gətirib... Və burada dədələrimizin bir misal düşdü, deyim də. Deyim, deyim. Sərt səslənsə də deyəcəm. Dədələrimiz axı bir sözü var, deyir, 40-ında öyrənən. Hə, görmə. Mən ondan da narahat deyirəm. Yəni, biraz atalarımızın da səhvləri olur. Sözlərində, bəli. Hə. Mən elə fikirləşirəm ki, düz yaşamışam indiyə qədər. Səhvlər eləmişəm təbii ki, yenə eləyəcəm. Səhv eləməkdən qorxmuram. Elədiyim bütün səhvlərin məsuliyyətini dərk edirəm. Bütün səhvlərimə görə, yəni özümə minnətdaram ki, bu səhvləri eləmişəm və öyrənmişəm nələrsə həyatdan. Gəlin. Yenə eləyəcəm səhvlər, yəni biləsən. Yaxşı eləyəcəksən. Amma səhv eləməzdən əvvəl bir dənə bir şeir oxu da bizə. Bu telefonu yəqin ki, əlində ona görə saxlamışsın. Əslində kitab da ola bilərdi, amma müasir dünya deyilsə telefonu da idarə edə bilərdi. Bu son, əslində yazdığım son şeirdir və ona görə məhz istədim bunu oxuyam. Amma mən heç vaxt yaxşı qiraətçi olmamışam. Yaxşı yazdığımı düşünürəm, amma yaxşı oxuya bilmirəm. Təklikdən üşüyürsə ruhun bir ilıq nəğməyə bələ. Əllərini sit ciblərində. Bir siqaret yandır üzü kürəyə. Gördün yuxusuzsan, halsızsan, tapsızsan, pul vermə, dil çıxart tindəki dilənçiyə, qaşlarını çat, elə bilsin amansızsan.
Qarğış duadan yaxşıdır bu sərsəri şəhərdə. Yorğun gözlərini gizlət hamıdan, elə bilsinlər xoşbəxtsən. Amma unutma, zalım tifili, yorğunsan, sərsərisən, təksən. Ya da tək deyilsən, səndən çoxdur. Təksənə izdihamsan hər yerdə. Bu qədər təkliyin içində hələ də gedən var. Bu qədər təkliyin içində hələ də gedən var içindən. Adam adam azalırsan, elə hey çıxıb gedirsən. Və dərd etmə işləyi, sadəcə özünü bağışla. Gəl, gedənləri yola sal, get, gələnləri qarşıla. Bu sabah hər şey şeir kimidir, amma şeir deyil günahların. Hə, bir də unutma, ayrılıqların kəffarəsidir bu bıyveç, bu dənha, bu qərib sabahlar. Təşəkkür edirəm. Şeirlər sənə az əzab, əziyyət gətirməyib. Hətta mənə elə gəlir ki, bu şeirlər səni bəzən belə deyək də, son həddə qədər gətirib çatdırıb və sən artıq bıqmısan hər şeydən, bezmisən. Mən istəyirəm ki, sən özün danışasın bu məsələlərdə. Mən, ustad, həyatı uclarda yaşayan adamım. Ya çox sevincliyəm, ya çox kədərliyəm. Saatın kəfkiri kimi? Bəli. Yəni, ya bu qütbdə, ya bu qütbdə? Yəni, ortada olmaq, niyanə yaşamaq belə gələ deyil. Mən kədərliyəm, onu da dibinə qədər yaşayıram. Mən sevirəmsə, onu da sonuna qədər gedirəm. Mən tənhayamsa, onu da sonuna qədər yaşamağı bacarıram. Mən içirəmsə, sonuna qədər içməyi bacarıram. Yaxşı edirsən, bu yaxşı mövzudur. Amma bir şey deyim də, bax, mən çox şairlər gördüm ki, ölümdən danışdılar, ölümü lağa qoydular. Amma ölüm məqamında hamısı sağalmaq uğrunda axıra qədər mücadilə elədi. Dünyanı gəzdilər ki, tək ölməsinlər. Amma Cəlil Cavanşir başqa cür baxır elə bir bu məsələ. Mən ölümü seçdiyim məqam olub, ölmək istədiyim məqam olub. Bundan qətiyyən... Cəhd olub hətta. Cəhd eləmişəm, bəli, intihara cəhd eləmişəm. Neçə dəfə olub Cəlil? Xırda belə emosional hallarda, nə bilim, verdiyim qərarlara çıxsaq, 5-6 dəfə ciddi şəkildə bu. Yəni bu, o intihar deyil də ki, yəni deyir ki, adam 1000 dəfə ölür, dirilir. O heç, o hərfi mənada olur. O hər gün baş verən məsələdir, hər ölüm dirilmək məsələsi, amma konkret ölmək istədiyim məqam, dünya ilə vidalaşmaq istədiyim məqam, axırıncı dəfə 5 il bundan qabaq. Elə bir cəhdim olub. Həmişə mən özümlə bağlı bu barədə düşünəndə ki, mən bunu eləyirəm falan, niyə eləyirəm? Təbii ki, psixologla da məsləhətləşirəm, söhbət eləmişəm, müalicədə almışam falan. Amma bir türk şairi var, Yaşar Oğuzcan. Onun həyatını oxudum, onun həyatı haqqında yazıda yazmışam. Məsələn, o teatrda işləyirmiş, hər gün damarını kəsirmiş və yaxud dərman atıb intihara cəhd edirmiş. Götürürlərmiş bunu xəstəxanaya. Üst-üstə 28-29 dəfə intihara cəhd edib. Və günlərin bir günü bunun oğlu Qalata qülləsindən, elə bu teatra yaxın bir yerlərdən atasına da məktub yazıb qoyaraq intihar edir ki, intihar eləməzlər, belə eləyərlər. Və Ümid Yaşar Oğuzcan gərək ki, adı elədir. Ondan sonra heç vaxt intihara cəhd eləməyib və öz əzəli ilə dünyasını dəyişib, amma oğlu bunu edib. Mən həmişə bunun məsuliyyətini hiss eləmişəm ki, bundan sonra doğulacaq bütün mənim oxucularım, dünyaya gələcək bütün oğullar, övladlar mənim də övladımdır, mənim də vətənimdir, mənim də vətənimin övladıdır. Mən o adamlara pis nümunə olmamaq üçün artıq bunu eləsəm də belə, yəqin ki, nə bilim, bir filin intiharı kimi eləyərəm, bir balinanın intiharı kimi eləyərəm ki, çox sonralar hamının xəbəri olsun. Peşmanlıq keçirirəm, narahatlığım var ki, insanlara pis... Amma çox yaxşı ki, bunu insanlar tez onu da bilirlər. Bəzən insanların unutqan olmağı sərf edir bizə. Bir mərhəmət ümidi ilə açmışdım yaralarımı. Bir qatil ədasıyla oturdum qarşımda. Bu sonsuz kainatı yaradan gücün bizdən daha böyük dərdi olmalıydı. Qolumdakı çapıqların, içimdəki yaraların sağalmaz izləri ilə oturub gözlərinə baxıram. Bir təbəssüm qonsa dodaqlarına, alnım toxunacaq səcdəyə. Köksümə saplanan ağrıların adısan. Buz parçasıdır əllərin, qan qırmızı güllər açır əllərimdə. Buz dövrünün şaxtası var canımızda.
biləklərimdə küt ülgücün sızıltısı, sənə doğru sürünürəm və ölüm var aramızda. Ölümlə evlənirəm sevgilim, qanımı yax əllərinə, xına kimi. Mənə elə gəlir ki, yazılan hər bir sətir tarixdir. Bir 50 ildən sonra Azərbaycan poeziyasının bugünkü gününə baxanda bu tarix 50 ildən sonraki insanlara necə görünəcək? Mənə elə gəlir ki, texnologiyanın bu sürətli inkişafında, bu sərhədlərin itdiyi bir dünyada şeir, ədəbiyyat, sənət o qədər tutiyə olacaq ki, o qədər əl çatmaz, o qədər dadımlıq qalacaq ki, insanlar, belə ifadə edeyim, gözünə təpəcək onu. Bax, gəlin, biraz əvvəl söhbətimizin əvvəlində dedik ki, iki qoçum başı bir qazanda qaynamaz. Mən indi bunu özümə şamil eləmirəm, çünki mən sizi kimi şair deyiləm. Mən həvəskar kimi şairəm, yazan. Ramiz Rövşənin də bir yaxşı sözü var, mən şair işləmirəm. Ştatlı deyil. Ştatlı şair. Yəni, şairli zaten xüsusi bir şey. Bugün bayramda buna bir şiir yazın, bugün bu hadisə baş verdi. Bu şiir, şair işləməkdir. Bir də var ki, sözün nəsil mənasında şair. Bax, hərdən mənə qəribə gəlir. İki eyni yaşda və yaxud bir-birinə tay. Sosial durumları da eyni, mənəvi durumları da eyni. Bir də görürsən ki, iki şair bir-biri ilə... Qoş döyüşünə çıxır. Bu bütün, nədir səbəb? Bütün sənət sahələrində belə. Hamı özünü daha böyük, hamı özünü daha sevilən, hamı özünü daha yaxşı hesab edir. Və bəlkə də buradan qaynaqları iddia məsələsi. Əslində sən heç kəsin yerini dar eləmirsən, amma düşünürlər ki, sənin dünyada tutduğun bu 100 kiloluq yer kiməsə mane ola bilər. Gəlin, biz sənlə çərçivədə idik, amma çalışdıq ki, bu çərçivələrdən kənara çıxıb, bizi maraqlandıran, düşündürən, narahat eləyən məsələlər haqqında danışaq. Və çox sevinirəm ki, biz o çərçivələrdən biraz kənara çıxa bildik. Şadam mən də sizdən söhbət eləməkdən. Yəqin ki, saatdan uzada bilərdi söhbəti, amma elə çərçivədə qalsa yaxşıdır. İndi deyirəm, veriliş bitdi, duraq gedək çərçivəmizə.